Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vəkil Elvin Əliyev hazırda həbsxanada olan meyxanacı Rəşad Dağlı ilə bağlı paylaşım edib. Akşam az xəbər verir ki, vəkil paylaşımında bunları yazıb. Vəkili olduğum şəxslərin içərisində Rəşad bir başqadır. Sakit təbiyyətli, tərbiyəli, əxlaqlı oğlandır Rəşad. Milli və mənəvi dəyərlərə qiymət verən, dövlətini, Azərbaycan xalqını hədsiz sevən biridir. Şəhid ailələrinə, qazilərə daima diqqət və qayğı göstərir. Hazırda istintaq təcridxanasında olmasına baxmayaraq, yenə də şəhid ailələri və qazilərlə maraqlanır, diqqətini göstərir. Dövlətinə düşmənçilik mövqeyi nümayiş etdirənlərin gözünün içinə baxan, dövlətinin müdafiəsi üçün sözünü əsirgəməyən vətən sevgisini hər fürsətdə dilə gətirən oğlandır Rəşad. Rəşad həmən oğlandır ki, cəmiyyətin sevgisini və rəğbətini qazanıb. Onun uşaqlarına verdiyi tərbiyə ailəsinə bağlılığı, böyükləri ilə rəftarı, aldığı tərbiyənin onun qanacağının danılmaz bariz nümunəsidir. Hər kəslə subordinasiya qaydalarını gözləyən, heç kəsi incitməmək xətrinə dəyməmək üçün əlindən gələni edəcək xarakterə sahibdir Rəşad. Çox söz yazmaq olar Rəşad barəsində, ancaq qısa onu deyirəm ki, Rəşadı tanımağa dəyər. Qeyd edək ki, qətl hadisəsi noyabrın 9-u saat 05 radələrində Qaradağ rayon ərazisində qeydə alınıb. Belə ki, 1984-cü il təvəllüdlü Rəşad Əmirov tanışı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək qətlə yetirib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb.